Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əli Əsədov qərar imzaladı. Nazirlər Kabineti digər dövlətdə qeydiyyatda olan istismarçılar tərəfindən istismar edilən hava gəmilərinə uçuşların təhlükəsizliyi ilə bağlı nəzarətin həyata keçirilməsi qaydası əni təsdiq edib. Baş nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərara əsasən qayda aviasiya haqqında qanuna uyğun hazırlanıb və digər dövlətdə qeydiyyatda olan istismarçıya məxsus hava gəmisinə uçuşların təhlükəsizliyi ilə bağlı nəzarətin həyata keçirilməsi qaydasını müəyyən edir. Qayda ölkə ərazisinə uçuşlar həyata keçirən xarici dövlətin istismarçısına şamil olunur. Qaydanın tələblərinin yerinə yetirilməsinə nəzarəti Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Dövlət Mülki Aviasiya Agentliyi həyata keçirir.